Bakı şəhər mənzil kommunal təsərrüfatı departamenti tərəfindən Böyük Britaniyanın Mott MacDonald şirkəti ilə birgə hazırlanmış bərk məişət tullantlarının yığılması, daşınması və çeşidlənməsinin ən müasir səviyyədə təşkil edilməsi ilə bağlı pilot layihənin icrası uğurla həyata keçirilir. Bu il mart ayının 1-dən Paytaxtın Nizami, aprel ayının 1-dən Nəsimi və may ayının 1-dən isə Yasamal rayonu da bu layihəyə qoşulub. Layihənin tətbiqinə hazırlıqla bağlı hər üç rayonda tələbatə uyğun miqdarda konteyner meydançası yaradılıb. Meydan olara iki rəngdə. Yaşıl və narıncı rəngdə yeni müasir konteynerlər quraşdırılıb. 380 meydança hazırlanaraq 1640 ədəd yaşıl konteyner, 620 ədəd isə narıncı konteynerlər təmin olunmuşdur. Belə gördüyümüz işləri də müsbət nəticə alaraq biz demək mart ayının 1-də 12 ton məhsul alırdıqsa, çeşidlənmiş məhsul alırdıqsa, hal-hazırda bu 20-25 tona qaldığıbdı. Pilot layihə paytaxtın Nərmanov rayonunda da uğurla icra olunur. Əldə edilən təcrübə könüllüləri, kommunal xidmət əməkdaşlarının sakinlər arasında apardığı düzgün maarifləndirmə işlərinin nəticəsidir. Qeyd edək ki, layihənin uğurla həyata keçirilməsi şəhərimizin təmiz saxlanmasına, gözəlləşməsinə, ətraf mühitin və sağlamlığımızın qorunmasına, yeni ekoloji, sanitar mədəniyyətin formalaşmasına və iqtisadi səmərə əldə olunmasına xidmət edəcək.